Dünyanın harasında yaşamalarını nasıl olmayarak dünya müsəlmanları üçün müqəddəs Ramazan ayında iftar süfrəsi başında bir-birlərinə sevinç bəxş etmələri İslamın nə qədər gözəl din olmasından xəbər verir. Amerika Birləşmiş Ştatlarında fərqli ölkələrdən cəmləşən müsəlmanların bu ayla bağlı ilk adımını Vaşinqton büromuzdan Rita Ömərova göstərəcək. Ölkəsində yaşamağının nasıl olmayaraq azan səsinin sədası bütün müsəlmanları birləşdirir. Ramazan ayının başlaması isə artıq milliyyətindən asılı olmayaraq bütün müsəlmanları bir yerə toplayır. Yaşamış atlarda yaşayan müsəlmanlar Ramazan ayının ilk günündə məscidlərə axın etdi. Türk-Amerika Mədəniyyət Mərkəzində Ramazan ayının ilk günündə müsəlmanlar namazı bir yerdə qıldılar. Yeni tikilən məsciddə yüzlərlə inanc sahibinə iftar süfrəsi açıldı. Xristian ölkəsində yaşamaları dünyanın dörd bir yanından bura gələn müsəlmanları hər xüsusilə də oruçluq ayında daha da birləşdirir. Türkiyədə Müslüman ümmə mərkətləri oruç tutmaq çox daha basit, daha kolay və də hər kəs bərabər tutduğu üçün, yəni bir baxıma çoxluğa bağlandığımız üçün çox iyi oluyor. Yabancı ölkələrdə tabii tutmaq zor. Mesela iş yerinde yalnız kendin oruç tutuyorsan, öbür kişiler oruç tutmuyorlarsa tabii ki aradaki fark çok büyük oluyor. Birleşmiş Ştatlar'da olan birçok mescidler Ramazan ayında iftar süfreler açacak. Müsəlman icmalar bir ay boyunca başka dünya nümayəndələrinin de iftar süfrelerine davet edirlər ve düşünürler ki, müqəddəs ay yeni de müxtəlif dinleri bir süfre arkasında birləşdirir. Birleşmiş Ştatlar'da yaşayan müsəlman icmalar başka dünya nümayəndələriyle əlaqələrini bərkitmək için müqəddəs Ramazan ayını ən münasib vaxt hesab edirlər.